Selam. Bugünleri sizinle tortlarda istifade edebileceğiniz bisküvitin reseptini paylaşacağım. Gördüğünüz gibi nece güzel kabarıp 5 yumurtadan hazırlamışım. Bu bisküviti 3 hisseye böldüm. 4 hisseye de bölmek olur. Ölçüleri videonun altında kaydedeceğim. 5 adet yumurtanın ağını 1 stekan şeker tozuyla yaxşıca çalarak 6-7 dakika çalmak lazımdır. Gördüğünüz gibi belə ağarmalıdır ve kaldırdıqda düşmürsə demeli hazırdır. Bisküvitin qabarmasının əsas səbəbi budur kızlar. Mütləq bu qaydada çalmaq lazımdır. Daha sonra üzerine tək-tək yumurtaların sarısını əlavə edirəm. Yumurtanın sarısını əlavə etdikdən sonra çox çalmaya ehtiyac yoxdur. Bir dəqiqə tamam karışdıqdan sonra bəs edir. Daha sonra keçirəm quru ərzaqları əlavə etməyə. 200 ml ölçümde kızlar. Tam dolu 1 stakan un, 2 yemek kaşığı kakao, 1 çay kaşığı kabartma tozu. Quru ərzaqları mütləq əlikdən keçirmek lazımdır. Daha sonra mikserdən istifadə etmirik. Əlimizlə eyni istiqamətdə karıştırarak unu karıştırırıq. Dikkat etmək lazımdır ki, un tam karışsın. Kızlar, içində un topası kalmasın. Yaxşıca karıştırdıqdan sonra formaya əlavə edəcəm. Mən də 20 diametrli formanın ölçüsü. Bu reseptdə qızlar 18, 20, 22 diametrlik ölçüdə hazırlaya bilərsiniz. Sobanı əvvəlcədən 160 dərəcədə isitmişəm. Xəmri eyni qaydada yayıram. Daha sonra 2-3 dəfə yerə vururam ki, içindəkilər yaxşı yayılsın. 40-45 dakika pişirdim. Bisküvitim hazırdır. İsti-isti formadan çıxarıram. Gördüyünüz kimi kızlar şişi yatmadı. Olduğu kimi kaldı. Yumuşak ve güzel bir bisküvit alındı. Sizler de mütləq bu qaydada yoxlayın. Bir de onu qeyd edim ki, kızlar sobanı açmırıq pişirənə qədər. Tam pişdikdən sonra sobanı açıb bisküviti sobadan çıxarırıq. Eğer sobanı açsanız bisküvitin yaxşı alınmayacak. Mən 3 hissəyə böldüm. İçini de size göstereyim. Necə içi nəmli, yumuşak bir bisküvit alınır. Mən bu bisküvitdən Snickers tortu hazırlamışam. İnşallah gələn videoda Snickers tortunun reseptini de sizinle paylaşacağım. Sayfamda da güzel videolar, reseptler var. Videomu sona kadar izlediğiniz için her birinize teşekkür ederim. Videomu beğenmeyi, kanalıma abone olmayı unutmayın. Helalik.